Allah özü sevdi. Şəhid İzzət Həmidova itaf olmuş. Saçları ağardı gecə-gecədə. Özü də bilmədi. Bu necə oldu? Bir cavan ananın oğlu gedəndən elə bil evinin çırağı söndü. Doğunca baxmadı boynuna. Heç qurban demədi toyunu onun. Amma üç canlı qurban söylədi, gülləyə tuş olmuş canına onun. İzzəti böyümüş əsgər görəndə ananın ürəyi fərəhlə vurdu. Gözünün ilk ovun yola salanda axı nə bilirdi? Sonuncu yoldu. Axı nə biləydi? Körpə bildiyi Balası vətənə qurban gedəcək. Axı ah, nə biləydi, ürəyi yanıb. Saça oğul dərdi qar ələcək. Bu dərt yama nə idi ata belini. Başını dik tutub gəssə də belə hər gecə ay balamcan, balam deyib bağladı. Vətəni oğlu tək sevsə də belə Bir şəhid adına ucaldı oğul, ananın qəlbinə dağ çəkə çəkə. Ağır döyüşlərdə ucaldı oğul, vətənin qeyrətin or çəkə çəkə. Qubaqlı torpağı min şəhid verdi, igid qəhrəmanlar diyarıdır o. Göydən mələklərdən bir sədə gəldi. Allah özü sevər belə igidi, onunçun Biz şəhid olmalı idi o